Heyde Aliyev Fondunun prezidenti Mehriban Aliyeva ve fondun vice prezidenti Leyla Aliyeva Roma'nın Maxim Milli Muhasebe İncesanat Müzesi'ne geldiler. Burada Mehriban Aliyeva ve müzeyin prezidenti Giovanna Melandri arasında görüş geçirildi. Görüşte Bakı Uçuş Sergisi'nin Roma'da geçirilmesinden memnunluk ifade olundu. Bu serginin Azerbaycan ve İtalya arasında medeniyet sahasında emektaşlara tövbe olduğu vurgulandı. Bundan əlavə Maxim Milli Müasir İncəsənət Muzeyi ilə Heydər Əliyev Mərkəzi arasında gələcək əməkdaşlıq məsələləri müzakirə edildi. Sonra Azərbaycanın birinci xanımı Maxim Milli İncəsənət Muzeyi ilə tanış oldu. Qeyd edək ki, avantqard, qeyri-ənənəvi üslubda qurulan bina 2010-cu ilin iyununda istifadəyə verildi. Daha sonra Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və vice prezidenti Leyla Əliyeva Bakı Uçuş Müasir Azərbaycan İncəsənəti sərgisinin rəsmi açılışında iştirak etdilər. Roma'nın Maxi Milli Muasir İncəsənət Muzeyinin prezidenti Giovanna Melandri sərgidə Azərbaycanın birinci xanımının iştirakini məmnunluqla qeyd edərək sərginin təşkilatçılarına minnətdarlığını bildirdi. Heydər Əliyev Fondunun vice prezidenti Leyla Əliyeva mərasimdə çıxış etdi. Leyla Əliyeva Bakı Uçuş sərgisinin bu dəfə dünya memarlığının şah əsəri Roma'da açıldığını bildirdi. Heydər Əliyev Fondunun vice prezidenti qeyd etdi ki, Müsəlman Şərqində ilk dəfə 1918-ci ildə qadınlara səs vermə hüququ Azərbaycanda verilib. Müsəlman qızları üçün ilk dünyəvi məktəb Bakıda açılıb. Şərqdə ilk opera və balet də bizim ölkəmizdə səhnələşdirilib. 20 ildən çoxdur müstəqil olan ölkəmiz hazırda sürətlə inkişaf edir, deyən Leyla Əliyeva bugün Azərbaycanın artıq ilk peykini səmaya bıraxdığını diqqətə çatdırdı. Heydər Əliyev Fondunun vice prezidenti Bakı Uçuş Sərgisinin əhəmiyyətindən danışdı. Bakıya uçuş sərgisi mənim üçün çox mühüm və doğmadır. İncəsənət həmişə həyatımın mühüm bir hissəsi olub. Çox şadam ki, bu sərgi dünya ictimaiyyətinə Azərbaycanın müasir incəsənəti barədə daha dolğun məlumat verə bilər. Digər binaya keçəndə siz 21 rəssamın əl işlərini görəcəksiniz. Bunların bəziləri artıq özlərini təsdiq etmiş, digərləri isə hələ gənc və perspektivli rəssamlardır. Burada 100-dən artıq əsər təqdim olunur. Bunların arasında videolar, installasiyalar, fotoşəkillər, performanslar və heykəllər də var. Sərgi başlayandan biz Avropanın bir çox şəhərlərində olmuşuq. London, Paris, Berlin, Moskva. Və qarşıda bizi hələ daha çox gözəl şəhərlər gözləyir. Lakin səmimi deməliyəm ki, Romada olmaq xüsusi hisslər yaradır. Sərginin kuratoru Elvin Mikhailov burada təqdim edilən əsərlərin orijinallığı haqqında danışdı. Azərbaycanda çoxlu istedadlı gənclərin olduğunu qeyd edən Elvin Mikhailov bildirdi ki, sərgi vasitəsilə bu gənclərin istedadı bütün dünyaya təqdim olunur. Daha sonra Bakı Uçuş Müasir Azərbaycan İncəsənəti sərgisi ilə tanışlıq oldu. Heydər Əliyev Fondunun Azərbaycanın dünyada daha yaxından tanıdılması istiqamətində həyata keçirdiyi tədbirlər sırasında xüsusi əhəmiyyəti olan bu sərgini Şərq və Qərb mədəniyyətlərinin qovuşmasının sintezi olan müasir Azərbaycan incəsənətinin uğurlu təqdimatı kimi də qiymətləndirmək olar. Sərgidə Altay Sadıqzadənin, Aidə Mahmudovanın, Əliyar Əlmirzəyevin, Rəşad Ələkbərovun və başqalarının əsərləri üslubu ilə iştirakçıları özünə cəlb edir. Bu əsərlərdə incəsənətin dövrümüzün aktual mövzularına toxunulur. Eksperimental yanaşmalardan istifadə edilir. Bu əsərlər fərqli forma və rəng ilə diqqəti çəkir. Müasir incəsənətin bu maraqlı nümunələri qeyri-adi düşüncənin əksi olaraq maraqlı işlənmə texnikası ilə seçilir. Bir-birindən fərqli avantqard ideyaların hakim kəsildiyi bu sənət əsərləri müasir Azərbaycan incəsənətinin özəlliyindən xəbər verir. Bununla yanaşı sərgi Heydər Əliyev Fondunun istedadlı gəncləri üzə çıxarmaq istiqamətində atdığı addımların nə qədər uğurlu olduğunu bir daha təsdiqləyir. Belə layihələr nəticəsində zəngin Azərbaycan mədəniyyəti ilə yanaşı, ölkəmizin istedadlı gəncləri də dünyada tanınır və qəbul edilir. Sərginin ovqatı həm də onu nümayiş etdirir ki, Azərbaycanda mədəniyyətə və sənətə hər zaman böyük diqqət olub. Ölkəmizdə mədəniyyətin inkişafı, azad yaradıcılıq imkanlarının təmin edilməsi üçün müxtəlif tədbirlər həyata keçirilir. Qeyd edək ki, Romada açılan Bakı uçuş sərgisi martın 26-da da davam edəcək. Sərgiyə gələn qonaqlara buradakı rəssamların əsərlərinin bukletləri, Bakı jurnalının və Əli və Nino əsərlərinin ingilis dili versiyası, Azərbaycan haqqında video çarxın olduğu disklər hədiyyə olunur. Martın 5-də axşam Romada Bakı uçuş sərgisində iştirak edən qonaqların şərəfinə ziyafət veriləcək. Beləliklə, bu sərgi Azərbaycanın təbriki baxımından daha bir imkan oldu. Heydər Əliyev Fondunun təşəbbüsü ilə yüzlərlə xarici vətəndaş Azərbaycanın müasir incəsənəti ilə daha yaxından tanış olmaq şansı qazandı. Bu dəfə qədim dünyanın mərkəzlərindən biri sayılan Romada.
Mehriban Efendiyeva, Fazil Hadayev, Enver Hüseynov, Vüqar Quliyev, Xəbərlər, İtaliya, Roma.